Vaxtınız xeyir, yeni həftənin yeni ilk günü üçün, ilk iş günündə hər birinizə uğurlar arzu edirik və sizi salamlayırıq. STV Xəbər efirdədir. Süddən danışacağıq. Südün çox istehlak edilməsinin və sağlam sayılmamasının altında yatan səbəb kimi kalsium ehtiyacı tanınır. Bədənin xüsusilə sümüklərin sağlamlığı üçün əhəmiyyətli yeri olan kalsium qaynağı olaraq süd öndə gedən ad olmağı bacarıb. Lakin pasterize olunmuş süd proses zamanı kalsium strukturunu itirdiyi üçün bu fikrə yenidən baxmaq lazımdır. Və məlum olub ki, pasterize olunmuş süd sənayenin yüksək inkişaf etdiyi Amerikada süd istehlakı eyni dərəcədə yüksəkdir. Ancaq bu cür istehlakı baxmayaraq Amerikalı qadınlara nəzər saldıqda dünyada ən çox osteoporoz hallarına sahib olduqları da məlum olur. Bu qədər süd istehlakına baxmayaraq yaranan bu problem pasterize edilmiş süddən qaynaqlanır. Qida dəyəri itirilmiş pasterize olunmuş süd kalsium dəyərini ödəyirmi? Südün faydaları qədər zərərləri də var. Bunu hər birimiz bilirik. Bəs bu zərərlər nələrdir? Daha ətraflı sürətdən biləcəyik. Süd saxlanma şəraiti çox ciddi tədbirlər tələb edən qidadır. Mənfi temperaturda qısa müddətdə xarab ola bilər. Mütəxəssislər xəbərdarlıq edirlər. Uyğun olmayan temperaturda saxlanılan çiğ süddə mikroorqanizmlər inkişaf edə bilər. Bu isə öz növbəsində bəzi xəstəliklərə səbəb ola bilər. Xüsusilə bazarlarda çiğ şəkildə satılan südün temperaturu qoyulduğu qabın təmizliyi nəzərə alınmalıdır. Bundan əlavə heç kimə sir deyil ki, südün yağlı görsənməsi üçün ona margarin və jelatin əlavə edərək tərkibi dəyişdirilir. Bununla yanaşı inəyin saxlandığı mühit sağlamlığı, qabla daşınması zamanı steril olmayan qablardan istifadə müxtəlif mikroorqanizmlərin inkişafı üçün şərait yaradır. Çiğ süd tezliklə heyvanın dərisi, sağma və daşıma avadanlığı, qablar, insanlar və müxtəlif digər mənbələrlə qarışan xəstəlik törədən mikrobları saxlamağa başlayır. Çiğ südün qaynadılması zamanı baş verən tərkibi itkilər idarə olunan istilik müalicəsi zamanı baş verən qida itkilərindən qat-qat ağırdır. Pasterizə edilmiş süd və uzun ömürlü süd arasındakı əsas fərqlər istilik müalicəsi şəraitindəki və qablaşdırılma texnikasından fərqdən irəli gəlir. Küçədən alınan süd mikroblardan təmizlənmək üçün 90-95 dərəcə istilikdə 10-15 dəqiqə qaynatmaq mikrobları öldürsə də, süd qaynadılanda onun qida dəyəri xüsusən də vitaminləri 50-90% azalır. Təhlükəsiz şəraitdə küçə südündən götürülən mikroorqanizmlər vərəmə hamilə qadınlarda aşağı düşməyə, bağırsaqlarda ixsal xəstəliklərinin müxtəlif infeksiyalara səbəb olur. Mütəxəssislərin sözlərinə görə tifo və listerofiz kimi heyvan xəstəlikləri süd vasitəsilə heyvanlardan insanlara keçə bilər. Ümumiyyətlə süd və süd məhsullarının istehlakı gündə ən azı 2 stəkan olmalıdır. Hamilə və laktasiya dövründə olan qadınlar və yaşlılar gündə 3 stəkana qədər süd qəbul edə bilərlər. Uşaqlara gəlincə isə sümük inkişafı və kalsium balansı üçün süd istehlakı 2-3 stəkan olmalıdır. Südün təbii quruluşunda laktoza adlanan süd şəkəri var. Bu təbii şəkər nazik bağırsaqlarda laktaza fermenti tərəfindən parçalanır və bədəndən sorulur. İncə bağırsaqlarda laktaza fermentinin qeyri-kafi olması laktozanın parçalanmasının qarşısını alır. Nəticədə ixsal və qaz şişkinlik kimi həzm şikayətləri yaranır. Bu vəziyyətdə laktoza qarşı dözümsüzlük deyilir. Laktoza dözümsüzlüyü olan şəxslərin süd istehlakı şikayətlərini artırır. Buna görə də süd məhsulları və laktozasız süd istehlak etmək lazımdır. Onlar pendir və qatıq kimi emal edilmiş süd məhsulları istehlak edə bilərlər. Qatıq da bəzi fərdlərdə şikayətləri artırdığı üçün laktozasız qatıqları üstünlük verə bilərlər. Süd və süd məhsulları istehlak etməsələr kifayət qədər kalsium ala bilməyəcəklər. Fərid Yusif, STV Xəbər. Və indi hər kəsi maraqlandıran bir suala cavab tapacağıq, cavab verəcəyik daha doğrusu. Əvvəlcə başlayıq bu məsələdən ki, bəzi ölkələrdə abort olunmuş uşaqları bişirib yeyirlər. Bəli, ağla sığmaz səbəbi var. Ümumiyyətlə, 40 yaşlı müğənni Xatirə İslamın üzünə uşaq qanı vasitəsilə gəncləşdirmə proseduru etdirməsi xəbəri yayılıb və Xatirə İslamın etdirdiyi kök hüceyrə proseduru əslində dünyada gəncləşmək üçün aparılan qəribə prosedurların yanında sözün əsl mənasında toya getməlidir. Bu kök hüceyrə hardan alınır? Bunun cavabını az sonra verəcəyik. Hələlik isə keçək bu məsələyə. Dünyada bir çox məşhurlar, xüsusən də Hollywood ulduzları gənc qalmaq üçün müxtəlif üsullardan istifadə edirlər. Bu üsullardan birinin də adı Andiaxerondur. Bəs bu nədir?
Adrenoxrom preparatının xam malı uşaqlardır. Belə ki, adrenoxrom qorxu zamanı insanların böyrək üstü vəzlərindən alınan təmiz adrenarindən hazırlanır. Molekulyar formulu C9H9NO3-dür. Bu hormon uşaqlarda və yeniyetmələrdə daha güclü ifraz olunur. Ona görə də təsəvvür edin ki, onu əldə eləmək üçün 1-9 yaş arası uşaqlara üstünlük verirlər. 1939-cu ildə aparılan bir araşdırmada adrenoxronum perfüzyasının yeni ölmüş qurbağanın ürəyini canlandırması müşahidə olunmuşdu. Həmin maddə öncə infarkt xəstələrində tətbiq olunmağa başlayır, sonralar isə ümumi orqanizmin cavanlaşdırılmasına səbəb olduğu anlaşılır. İddialara görə adrenoxronumun əldə edilməsi üçün hər il dünyada 3 milyon uşaq gizli cinayətlərin qurbanı olur. Maddəni almaq üçün uşaq qorxudulur və çox zaman bu məqsədlə işgəncələrə məruz qoyulur. Qorxu anında onun boynundan damar kəsilir və qanı alınır. Bu iddianı bir neçə il öncə Wikileaks saytı da səsləndirmişdi. Sayt yoxa çıxan uşaqların bu məqsədlə uğurlandığını yazmışdı. Saytın iddialarına görə Hillary Clinton, Bill Clinton, Tom Cruise, Nicolas Cage, Barack Obama, Johnny Depp, Jim Carrey kimi bir çox məşhurlar gənc qalmaq üçün məhz bu üsuldan istifadə edirlər. Asılıq yaratdığı üçün narkotik növü sayılan adrenoxrom müntəzəm istifadə edilmədikdə istifadə edən adamın sol gözünün ətrafında qançırlar əmələ gəlir. Və gələk digər bir maraqlı xəbərə, həm də tükürpədici cavanlaşma metodu uzaq şərqdən gəlir. Belə ki, Çinlilər gənc qalmaq üçün abort edilmiş uşaqları bişirib yeyirdilər. Sonralar tip doğulmamış körpələrin qiymətli xam mal olduğunu aşkarlayıb, başqa üsullar da düşünüb. Belə ki, Türkiyəli müğənni Bülent Ersoy'un abort olunmuş körpədən alınan genlərin kök hüceyrələrindən hazırlanan dərmanı üzünə sürtməklə gənc qaldığı bildirilir. Həkimlər sözü gedən üsulu itirilmişləri yerinə qoyma proseduru adlandırırlar. Dünyada vampir trendi adlandırılan PRP üsulu da gənclik iksirlərindən biri sayılır. Belə ki, gəncləşmək istəyən insandan qan alınır, laboratoriya şəraitində yad, zərərli maddələrdən təmizlənir. Daha sonra isə üz dərisinin altına yerdilərək gəncləşməyə səbəb olur. PRP üsulu qırış, sızanaq izləri, günəş ləkələri və saç tökülməsinə də yaxşı təsir göstərir. Bax, belə bir üsullar var. Burada bir neçə variantlar var. İlk növbədə fibroblast dediyimiz hüceyrələrdir. Fibroblast nədir? İnsanın öz dərisindən, qulağın arxa hissəsindən kiçik bir toxuma alınır, dəri toxuması. O toxuma xüsusi laborator şəraiti yetişdirilir. Yetişdirilmə prosesi təxminən bir aya yaxın çəkir. Bu yetişdirilmiş hüceyrələr bir aydan sonra xəstənin üzünə tətbiq olunur. Prosedur hər dəfə 3 mərhələdən ibarət olur. Birinci mərhələ 3 həftədən sonra, ikinci mərhələ 3 həftədən sonra, üçüncü mərhələ. İkinci prosedur bu yeni doğulmuş uşağın göbəciyəsindən alınan. Əslində, sizin də dediyiniz kimi bunun üçün yeni doğulmuşdan alınır, amma bunun üçün uşağa heç bir zərər gəlmir. Bu, uşağın atıq materialdır. Uşaq doğulduqdan sonra ana ilə uşağı birləşdirən göbəciyəsi dediyimiz bir ciyə var, bir toxuma var. O, atıq toxumasıdır. Yəni, onu uşaq doğulduqdan sonra atılır. Atılan o hüceyrədən, o toxumadan Wharton jeli dediyimiz Wharton jelindən hüceyrələr alınır. Bu alınma proseduru da eyni fibroblastda olduğu kimi laborator şəraitdə aparılır. Bax belə artıq bildiniz ki, kök hüceyrə necə əldə edilir. Zənnimcə bu məsələ çox müzakirə olunurdu bu aralar və hər kəsə maraqlı idi necə əldə olunur deyə. Artıq sualın cavabını tapdıq və xatirə İslamı da rahat buraxaq. Narahat ayaq sindromundan danışacağıq. Günümüzdə uşaqdan böyüyə hər kəsdə müşahidə edilən bir haldır. Kimisi bunu revmatizma hesab edir, kimisi deyir ki, çox idmanla məşğul olmuşam, bəziləri deyir ki, oturmaqdandır, bəziləri deyir çox yeməkdəndir və s. və ilaxır səbəblər göstərilir. Amma əslində nədir? Narahat ayaq sindromunun səbəblərini gəlin materialdan izləyək. Yuxusuzluqdan əziyyət çəkənlərin sayı günümüzdə kifayət qədərdir. Bunun səbəbləri müxtəlif olsa da, nevroloq Aygün Məmmədovanın sözlərinə görə narahat ayaq sindromu sıx rast gəlinən səbəblərdən biridir. Aparılan araşdırmalara görə narahat ayaq sindromu əhali arasında 2-10% təşkil edir.
Əsasən baldır əzəllərində, barmaqlarda dartınmalar, qarışqa gəzməsi kimi hiss olunan bu sindrom hər yaşda, o cümlədən uşaqlarda da baş verə bilər. Xəstəlik kişilərə nisbətən qadınlarda daha çox rast gəlinir. Deməli, orqazmdə müəyyən metalların, elementlərin çaşmamazlığı deyil, əsas burada dəmirin çaşmamazlığıdır, maqneziumdur, vitamin B qrupasının çaşmamazlığıdır, amma buna şərait yaradan digər xəstəliklər var. Hansı ki, qalxanvari vəzi xəstəliklərdir, böyrəksi vəzi xəstəlikləridir, sonra reumatoid artritdir və digər degenerativ proseslərdir ki, ona görə də bu xəstəliyin aşkarlanması üçün beynin özünün degenerativ xəstəlikləri fonunda da yarana bilər. Hər tərəfli deməli müayinə olunmalıdır və müəyyən insanlar var ki, kofedən çox istifadə edirlər, alkoqoldan çox istifadə edirlər. Bunlar da həmin ayaqlarda neuropatik əlamətlər, yanğı, göynəmə hissi ilə yanaşı narahat ayaq sindromu da yarada bilirlər. Hamilə qadınlarda isə narahat ayaqlar sindromunun simptomları zamanla ağırlaşa bilər. Həkimin sözlərinə görə xəstəliyin simptomları ağırlaşdıqca ayaq əzəllərində, kiçik barmaqlarda reflektor vəziyyət yaranır. Belə ki, ayaq barmaqları yelpik kimi açılır və pəncə isə sanki bükülmüş vəziyyətinə alır. Bu vəziyyətdəki xəstə sonrakı etapda gün ərzində ayaqlarında narahatlıq və ağrılar hiss olunur. Təzik hissi, göynəmə, qarışqa gəzməsi hissi olur və xəstə yatağında ayaqlarını bir neçə dəfə açır, yumur, sonra ovuşdurur, sürtür, görür ki, yox, bu ağrılar keçmir, məcbur olur ki, gəzsin. Gəzəndən sonra bu ağrılar, bu narahatçılıqlar keçir və xəstə hər gün bu vəziyyətdə olduğu üçün bunda yuxu pozğunluğu yaranır. Bəzi insanlar vardır ki, bu problem daha da dərinləşir, hətta stulda uzun müddət oturub nəyəsə baxırsa və yaxud da oturubsa, hardasa bir məclisdədirsə, bir teatrda tamaşaya baxırsa, artıq o otura bilmir. Çünki həmin vəziyyətdə də ayaqlarda bu dediyimiz göynəmə, dartınma hissi yaranır, xəstəni bu ağrı incidir, ona görə də oturduğu yerdən qalxır və başlayır gəzməyə. Narahat ayaqlar sindromunu beyində dopamin səviyyəsini artıran və kalsium kanallarına təsir edən preparatlar, yuxu həbləri və müxtəlif opioidlər qəbul edilməsi ilə aradan qaldırmaq olar. Amma bu dərmanların yan təsirlərini də nəzərə alaraq həkim nəzarəti olmadan istifadə edilməsi qadağandır. Şahnur Qasımova, Səbuhi Mustafayev, İSTV Xəbər. Bax belə, bu saata bizdən bu qədər, saat 19:17-də yenidən görüşmək ümidi ilə.